Salam, əziz tələbələr. Bugün mən sizə ortodontiya fənninə aid ikinci mühazirəmi təqdim edirəm. Bu mühazirə uşaq stomatologiyası kafedrasında 4-cü kursun 2-ci semestrinə aiddir. Mühazirəmiz stomatognatik sistemin büyüməsi, formalaşması və üst çənə sistemi anomaliyalarının etioloji amillərinə həsr olunubdur. Stomatognatik sistem dedikdə biz dişləri, diş gözlərini, çənə sümüklərini və bunları əhatə edən yumşaq toxmaları nəzərdə tuturuq. Stomatognatik sistemin böyüməsi də dediyimiz zaman dişlərin böyüməsi, çənə sümüklərinin, yəni ənc sümüyünün və çənə sümüyünün böyüməsi, formalaşması nəzərdə tutulur. Birinci biz nəzər salacaq qısaca olaraq ənc sümüyünə. Tədqiqatlar göstərir ki, ənc sümüyü kəllə skeletinə nəzərən təxminən 45 dərəcə bucaq altında önə və aşağı istiqamətdə yerini dəyişir. Burada oxla göstərildiyi formada. Ənc sümüyü kəllə skeletinə bildiyimiz kimi sabit tikişlərlə birləşib hərəkətsiz sümükdür. Ənc sümüyünün böyüməsi orada yerləşən tikişlərin hesabına baş verir. Ənc sümüyünün yer dəyişməsində əhəmiyyətli rol oynayan tikişlər Sutura frontomaxillaris, zygomaticomaxillaris, zygomaticotemporalis və pterygopalatinadır. Bir də maksillar kompleksinin içərisində olan tikişlər var. Bunlara maxilla premaxillaris, maxillopalatinus və palatina media tikişləri aiddir. Biz daha çox hər zaman diqqət ayırırıq burada sonuncu qeyd etdiyimiz sutura palatina mediaya. Nə üçün? Deməli, orta damaq tikişi anatomik olaraq elə yerləşib ki, biz ortodontik olaraq bu deməli, tikişə müdaxilə etmək şansımız var. Mən nümunə üçün buraya bir neçə aparat şəkli göstərirəm. Biz bunlar haqqında gələcəkdə transversal istiqamətdəki anomaliyaların müalicəsi haqqında geniş danışacağıq. Burada qısaca olaraq qeyd etmək istəyirəm ki, deməli, orta damaq tikişinə xüsusi ortodontik aparatlarla, bu şəkildə görülən aparatlarla müdaxilə etmək mümkündür. Burada məntiq nədən ibarətdir? Ənc sümüyünün sağ parçası və sol parçasında yerləşən dişlərdən və yaxud damaqdan dəstək almaqla və ortaya xüsusi bir açma qüvvəsi tətbiq edə bilən vind mexanizmi yerləşdirməklə, daha sonra da bu vindin ortasını açmaqla, yəni bu vindin ortası açıldıqca, sağ parça və sol parça bir-birlərindən uzaqlaşır və həmin dayaqlar vasitəsilə qüvvə maksillanın ənc sümüyünün sağ və sol parçalarını ötürülür. Dolayısıyla da ənc sümüyü deməli, transversal istiqamətdə genişlənməyə başlayır. Yəni, biz bunu hətta kiçik yaşlarda bunu elə bir tətbiq eləmək olar ki, orta damaq tikişini qırada bilərik. Şiddətli qüvvə tətbiq etməklə orta damaq tikişini qıra bilərik və deməli, sümük səviyyəsində, belə deyək, damaq səviyyəsində ənc sümüyünü transversal istiqamətdə genişləndirə bilərik. Bu nöqtəyi nəzərdən bizim burada qeyd etdiyimiz sutura palatina media deməli, bizim üçün böyük əhəmiyyət cəsb edir. Adətən belə qüvvələr tətbiq etdiyimiz zaman genişlənmə aşağıda daha çox yuxarı getdikcə azalan formada olur. Çünki biz ənc sümüyündən, damaq hissədən və yaxud
ən sümündə yerləşən dişlərdən bu qüvvəni deməli tətbiq edirik. Ona görə də əsası kəllə əsasında yerləşən, yəni belə deyək, təpəsi kəllə əsasında yerləşən üçbucaq formada, mən burada belə göstərirəm, üçbucaq formada bir genişlənmə baş verir. Daha aşağıda daha çox genişlənmə və yuxarı getdikcə isə deməli genişlənmənin miqdarı azalan formada davam edir. Burada onu da dırnaq arasında qeyd etmək daha yaxşı olar. Deməli belə genişləndirmələr burunun əsasının da anatomik olaraq dəyişməsinə səbəb olur. Çünki maksilla deməli ən üstündə damaq sümüyünün tam üstündədir bildiyimiz kimi. Burun boşluğu yerləşir. Ona görə burada apardığımız müdaxilə deməli buruna da təsir edir. Ənc sümüyünün normal böyüməsi Enlova görə V prinsipi şəklindədir. Enlo özü ortodont sahəsində, xüsusilə böyümə inkişaf sahəsində çox ciddi tədqiqatlar aparmış və dünya ədəbiyyatında tanınmış bir tədqiqatçıdır. Onun deməli nəticələrinə görə maksilla bu şəkillərdə görüldüyü kimi V şəklinə bənzər formada aşağı və yanlara doğru genişlənəcək formada bir böyümə deməli göstərir. Çənə sümüyündə isə böyümə biraz daha fərqlidir. Çünki çənə sümüyü hərəkətli bir sümükdür. Çənə sümüyündə oynaq var, dolayısıyla da oynaq qığırdağı var və ona görə də çənə sümüyündə böyümə mərkəzi, deməli cicgə çənə oynağı nahiyəsindəki çənə sümüyünün oynaq çıxındakı, oynaq başındakı qığırdaq əsas götürülür. Yəni buradakı qığırdağın böyüməsi, sümükləşməsi hesabına çənə sümüyünün böyüməsi gedir. Çənə sümüyünün böyüməsi də ənc sümüyündə olduğu kimi ön və aşağı istiqamətdə davam edir. Amma bu deməli fərdi variasiyalar göstərə bilər. Bu variasiyaları ayırtmaq üçün ortodontiya ədəbiyyatında Bjork kriteriyalarından istifadə olunur. Bjork tədqiqatçının adıdır. Bu 7 parametrə Bjork tərəfindən təklif olunduğuna görə deməli Bjork kriteriyaları adlandırılır. Bu kriteriyalar nə işə yarayır? Yəni bu deməli göstərilən maddələrə baxmaqla, təyin etməklə hər hansı bir uşaqda biz çənə sümüyünün daha çox hansı istiqamətdə inkişaf edəcəyini proqnozlaşdıra bilirik. Yəni bir növ öncədən bir biz öngörmə kimi hesab apara bilirik. Bu bizə nəyə lazımdır? Bu müxtəlif deməli dişləm anomaliyalarının müalicəsində çox böyük əhəmiyyət kəsb edir. Yəni deyək ki, vertikal istiqamətdə və ya sagittal istiqamətdə dişləm anomaliyalarını müalicə hazırlaşarkən hər hansı bir patientdə biz mütləq öncədən çənə sümüyünün inkişaf istiqamətini proqnozlaşdırırıq və çənənin həmin fərddə daha çox sagittal istiqamətdə inkişaf etməsi yaxud daha çox vertikal, yəni aşağıya doğru inkişaf etməsini təyin etmək bizim üçün böyük əhəmiyyət kəsb edir, çünki bu bizim müalicə nəticəmizə birbaşa deməli təsir edən bir faktordur. Bu cür kriteriyalarında burada yazdığımız kimi birincisi gəlir kondil və ya oynaq çıxıntısının əyriliyi. Oynaq çıxıntısı əyriliyi deyəndə nəzərdə tutulur. Mən burada göstərirəm. Çənə sümüyünün oynaq çıxıntısının çənə şaxəsinin arxa kənarı ilə yaratdığı bucaq. Söhbət buradan gedir. Bu çıxıntının əyriliyi, məsəl üçün elə fərqlər olur ki, bu çıxıntı nisbətən arxaya daha çox əyimli olur. Elə uşaqlar var ki, daha çox dik formada yerləşmiş olur. Bax, bu
oynaq çıxıntı çənə şahəsinin arxasına nəzərən dik mi yerləşir, yoxud, yaxud arxaya əyəmli mi yerləşir? Bu görüntüyə görə biz təyin edə bilərik, çənə daha çox hara inkişaf edəcək. Məntiq nədən ibarətdir? Əgər çənə deməli, oynaq çıxıntısı daha çox arxaya əyəmli yerləşibsə, bu o deməkdir ki, həmin bölgədə, oynaqda, daha doğrusu qığırdaqda sümükləşmə getdikcə, çənə sümüyü daha çox önə doğru itələnəcək, əks istiqamətdə kontur part, yəni arxaya doğru sümük böyüdükcə, çənənin özü önə doğru itələnir. Və ya hər hansı bir uşaqda oynaq çıxıntısı çənə şaxəsinin arxası ilə müqayisədə dik yerləşirsə, o zaman burada yeni sümük yarandıqca, oynaqdakı qığırdaqda böyümə prosesi getdikcə, çənə cismi bütünlüklə daha çox aşağı doğru itələnəcək. İkinci parametrimiz çənə sümüyündə yerləşən çənə kanalının əyriliyidir. Burada düzgün sxematik olaraq göstərilməyib. Bu çənə kanalı çənə şaxəsindən başlayır, gəlir çənə bucağı nahiyəsində həmin çənə kanalında da bir bucaq yaranır və önə doğru yerini dəyişir. Söhbət həmin o çənə bucağı nahiyəsində çənə kanalında yaranan bucaqdan söhbət gedir. Deməli, əgər bu bucaq daha böyükdürsə, nisbətən açıq bucaq təşkil edirsə, həmin uşaqlarda çənə sümüyünün daha çox aşağı yer dəyişməsi gözlənilir. Və ya nisbətən kiçik bucaq təşkil edirsə, çənə sümüyündə daha çox önə, deməli, böyümə gözlənilir. Üçüncüsü, çənə sümüyünün alt kənarının formasıdır. Burada, deməli, diqqət etdiyimiz yer çənə cisminin aşağı kənarı, burada mən göstərirəm, çənə cisminin aşağı kənarının formasına biz diqqət edirik. Normalda çənə bucağı nahiyəsində və mental hissədə, yəni ön hissədə nisbətən qabarıqlıq, orta hissədə isə biraz, bax bu hissədə isə biraz çökəklik müşahidə olunur. Çənə önə inkişaf edən uşaqlarda mental hissədə, daha, yəni ön hissədə nisbətən daha qalınlıq olur, apozisiya daha çox olur. Çənə arxaya inkişaf edənlərdə isə bucaq hissədə qabarıqlığın artması müşahidə olunur. Dördüncüsü, simfiz deməli, əyriliyidir və ya buna çənə bitişməsi də deyə bilərik. Çənənin ön nahiyəsində biz buraya deyirik simfiz nahiyə. Deməli, simfizin ön kənarına bir xətt çəkilir, təmas edəcək formada və bu xətt ilə yuxarıdan keçəcək SN xətti dediyimiz, yəni sella və nazion nöqtələri, bu barədə sonra danışacaq biz. SN xətti arasında qalan bucaq qiymətləndirilir. Deməli, bu bucaq əgər böyükdürsə, çənənin önə inkişafı, kiçikdirsə, aşağı inkişafı gözlənilir. Beşincisi, deməli, üst və alt mərkəzi kəsicilər arasındakı bucaq, yəni söhbət bu bucaqdan gedib üst mərkəzi kəsicilə alt mərkəzi kəsicilə arasında belə bir bucaq əmələ gəlir. Bucağın kiçilməsi çənənin aşağıya, böyüməsi isə çənənin önə doğru yer dəyişməsinə yer dəyişməsini deməli göstərir. Altıncısında deməli kiçik azıdışlar və böyük azıdışlar arasındakı bucaqdan söhbət gedir. Bu da yenə kəsici bucaqla eyni prinsip təşkil edir. Böyüməsi, bucağın böyüməsi və bucağın kiçilməsi uyğun olaraq çənənin yer dəyişmə istiqamətini göstərir. Kəsicilərdə olduğu kimi. Və 7-ci faktor alt, ön, üz hündürlüyü və ya biz buna deyirik üzün aşağı üçdə bir hissəsinin hündürlüyü. Əgər bu hündürlük artırsa, söhbət bu hündürlükdən gedir, bu hündürlük artırsa, çənədə daha çox aşağıya inkişaf gözlənilir.
Hündürlüğün kiçilməsi isə çənənin daha çox önə inkişafını göstərən bir faktordur. İndi isə biraz diş çənə sistemi anomaliyalarının etioloji faktorları haqqında danışacağıq. Deməli, ortodontiyada hər hansı bir dişlər qüsurunun yaranmasına səbəb olan faktor çox geniş bir zaman içərisində ola bilər. Yəni, bu yazıdan da görüldüyü kimi embrional həyatda da ola bilər. Uşaq doğulduqdan sonra inkişaf dövründə də ola bilər, hətta yaşlı insanlarda da ola bilər. Embrional həyatda necə ola bilər? Yəni, məsəl üçün, hamiləlik dövründə hamilə qadının hansısa bir ağır infeksiyon xəstəliyi keçirtməsi, qəbuluna icazə verilməyən dərman preparatı qəbul etməsi və ya alkoqol istifadəsi, tütün məmulatları istifadəsi ola bilər, stres faktoru ola bilər, travma almış ola bilər həmin dövrdə və yaxud rentgen şüalarına məruz qala bilər və s. Yəni, hamiləlik dövründə hər hansı bir səbəblərdən dolayı hələ embrional həyatda hansısa bir ortodontik qüsurun, işlən qüsurunun əsası qoyula bilər. Bizim ən çox anadan gəlmə patologiya kimi qarşımıza çıxan qüsur dodaq nahiyəsində yarıq və yaxud damaq nahiyəsində yarıqlardır. Biz bunu elə dodaq, damaq yarıqları adlandırırıq. Dodaq damaq yarıqları hamiləliyin 8-12 həftələrində təxminən əsası qoyulur və uşaq artıq, yəni körpə dünyaya gəldiyində həmin anomaliya ilə birlikdə dünyaya gəlir. Körpəlik çağında ola bilər bu anomaliyanın əsası qoyulsun. Yəni burada da deyək ki, inkişafın düzgün getməməsi ola bilər. Yüngül bir travma ola bilər. Xüsusən də travmada ən çox bizim qorxduğumuz məqam çənə sümüyünü inkişaf mərkəzləri, yəni oynaq hissələr, oynaqdakı qırdaqların zədələnməsi. Çünki burada elədir ki, həmin hansısa bir nahiyyədə sağ və ya sol tərəfdə oynaq qırdağında bir zədələnmə olursa, orada böyümənin pozulması gedə bilər. Və əgər bir tərəfdə böyümə pozulması getdisə, asimetrik bir çənə sümüyü meydana gələcək uşaq böyüdükcə. Və ya hər iki tərəfdəki simetrik zədələnibsə, çənə sümüyünün zəif inkişafı ilə əlaqəli bir qüsur işləm patologiyası meydana gələcəkdir. Və bu həyatın görüldüyü kimi bütün dövrlərində həmin anomaliyanın, işləm anomaliyalarının əsası qoyula bilər. Həmçinin yaşlı insanlarda da qoyula bilər. Yəni, 50 yaşında və yaxud 60 yaşında bir insanda da bir dişlən patologiyası, diş sırası qüsuru yarana bilər. Yəni, məsələn, çox sadə bir misal belə vermək olar ki, deyək ki, bir 50 yaşında bir insan hansısa bir dişini itirir, deməli, çəkirlər o dişi və həmin çəkilmiş diş boşluğuna vaxtında ortopedik konstruksiya hazırlanmır. Həmin yer boş qaldığına görə burada artıq başlayır çəkilmiş dişdən öndə olan və arxada olan dişlər çəkim boşluğuna doğru konvergensiya edirlər. Biz buna tipping deyirik. Yəni, dişin mali pozulmaq şərti ilə boşluğa doğru əyilmə hadisəsi baş verir. Və yaxud da həmin çəkilən dişin əks çənəsində qarşılığında olan diş, yəni biz buna antagonist diş deyirik. Antagonist diş qarşı tərəfdə təması itirdiyinə görə başlayır uzanmağa. Bu supraokluziya vəziyyət, yəni okluziya xəttindən uzanaraq, deməli, qarşı tərəfdəki alveola doğru uzanır. Hətta bu elə hal ola bilər ki, diş o qədər uzansın ki, qarşı tərəfdəki alveol hissədə, deməli, selikli qişaya, diş ətinə təmas etsin. Yəni, bu yaşda da hər hansı bir diş sırasının və ya dişlərinin qüsurunun yaranması mümkündür. Ümumilikdə etioloji faktorları, deməli, biz iki
başlıq altında inceleyeceğiz. Birisine deyirik, deməli bu faktorlar ümumi faktorlar, o birisine deyirik yerli faktorlar. Ümumi faktorlar burada bənd-bənd mən qeyd etmişəm. Deməli birinci yerdə gəlir genetik faktor. Bu bildiğiniz kimi bir çox demək xəstəliklərin etioloji faktorlar arasında birinci yerdə irsi faktor gəlir. Burada da həmçinin çünki bir çox dişləm anomaliyaları açıq dişləm ola bilər və ya aşağı çənənin çox inkişafı, biz buna mezial dişləm deyirik. Bunların deməli və yaxud anadan gəlmə dodaq damaq yarıqları olsun. Bunların genetik ötürülmə ehtimalı çox yüksəkdir. Ona görə də ümumi faktorlarda biz həmişə qeyd edirik birinci genetik faktor. Genetik faktorla əlaqəli müəyyən deməli teoriyalar var. Mən burada ikisinin sadəcə adını qeyd etmişəm. Enerji vital və CEP genetik deməli teoriyaları, fərziyyələri var. CEP genetik teoriyası nə deməkdir? Burada deməli uşaq çənə sümüyü böyüklüyünü və ya diş böyüklüyünü və ya ənk sümüyü böyüklüyünü birini atadan alır genetik olaraq, digərini anadan alır. Yəni, məsəl üçün, bir uşaq genetik olaraq, deyək ki, onun böyük çənə quruluşuna malik və böyük dişlərə malik atası var. Ananın çənə quruluşu nisbətən kiçik, dişlərdə nisbətən kiçikdir, buna uyğundur. Və uşaq ola bilsin ki, genetik olaraq çənə sümüyü böyüklüyünü atadan, diş böyüklüyünü isə anadan alsın. Buna görə buna CEP genetik teoriyası deyilir. Yəni, o zaman uşaqda nə baş verir? Çənə sümüyü böyük, diş ölçüləri kiçik olur və dolayısıyla dişlər arasında boş məsafələr qalır, diastemalar qalır. Və yaxud bunun əksi baş verə bilər. Uşaq genetik olaraq çənə, kiçik çənəni anadan ala bilər, diş ölçüləri, böyük diş ölçülərini isə atadan götürə bilər. O zaman isə deməli, kiçik çənə sümüyü üzərində böyük dişlər və təbii ki, bu dişlər həmin ağzıqlı göğsünə sığa bilmirlər və əyri yerləşmək məcburiyyətində qalırlar, diş əyriliyi yaranır. Bax, biz buna deyirik, deməli, CEP genetik teoriyası. Bir də enerji vital teoriya var. Muzinin enerji vital teoriyasıdır. Deməli, enerji vital teoriyaya əsasən orqanizm və ya orqanizmin hər bir hissəsi böyüməyə və daha yaxşı bir forma almağa can atır. Amma bu, deməli, düşünən bir hərəkət deyil. Düşünərək edilən bir hərəkət deyil. Yəni, öz-özünə baş verən bir yer dəyişmədir və qarşısına maniyə çıxdıqda bu proses dayanır. Məsəl üçün belə bir misal verə bilərik. Deyək ki, kəsici dişlər çıxdıqdan sonra üst və alt kəsici dişlər bir-birlərinə doğru böyüyürlər və bir-birlərinə təmas edənə qədər böyüyürlər. Təmas etdikdən sonra dayanırlar. Amma əgər uşaqda bir zərərli vərdiş varsa, deyək ki, barmaq əmmadət var, o zaman dişlər arasına barmaq olduğuna görə dişlərin vertikal inkişafı dayanır. Yəni, burada kəsici dişlər arasında olan hər hansı bir maniyə onların normal formalaşmasının, dişlərin normal formalaşmasının deməli, qarşısını alır. Amma biz həmin faktoru ortadan götürdükdən sonra yenə enerji vital deməli nəzəriyyə öz işini davam edib, yenə də kəsici dişlər bir-birləri ilə təmas etmək üçün uzanmağa davam edirlər. İstər ənk sümüyün olsun, istər çənə sümüyün olsun, müəyyən bir böyümə potensialı var və o potensial mütləq xərclənir. Burada şəkillə nə izah etməyə çalışıram. Deməli,
büyümə inkişaf nəzəriyyələrinə əsasən çənə sümüyü genetik olaraq proqramlaşdırılıbdır və o genetikdə proqramlaşdırıldığı ölçüyə qədər mütləq böyüyəcəkdir. Nəzəriyyələr bunu deyir. Hətta bununla əlaqəli deməli tarixi faktlar var. Məsəl üçün qədimdə yaşamış tayfaların birində qız uşaqlarında ayaq kiçik qalsın deyə ayaq dəm kiçik vaxtdan etibarən ayaq xüsusi bir dəmir ayaqqabı geyindirilirdi və uşaq bütün böyüdüyü dövrdə ayaq qalırdı həmin dəmir ayaqqabının içərisində və məqsəd ondan ibarət idi ki ayaq kiçik ölçüdə qalsın, böyüməsin. Amma sonralar məlum oldu ki həmin tayfada qız uşaqlarının ayaqları dəmir ayaqqabı içərisində qaldığına görə ön və yanlara doğru böyüyə bilməmişdi, amma vertikal istiqamətdə böyümüşdü. Yəni, çox hündür bir ayaqlar əmələ gəlmişdi. Bu da onu sübut edir ki, orqanizmdə hər hansı bir orqan, sümük mütləq o böyümə potensialını hansısa bir istiqamətdə xərcləyir. Amma bizim də belə xüsusi aparatlarımız var. Burada görüldüyü kimi başdan dəstək alaraq çənənin ucuna qüvvə təzyiq göstərməklə deyək ki, hansısa uşaqda çənə daha çox önə böyüyürsə belə aparatlar taxmaqla biz onun qarşısını nisbətən ala bilirik. O zaman bir təzad yaranır ki, bizim aparatımız bəs necə olur əgər aşağı çənə sümüyü mütləq genetikdə proqramlaşdırılmış ölçüyə qədər böyüyəcəksə o zaman bizim belə bir aparat taxmağımız anlamsızdır kimi görünür. Amma əslində belə deyil, biz sadəcə nə edirik? Biz belə bir aparat taxmaqla çənə sümüyünün büyümə istiqamətini dəyişə bilirik. Yəni, çənə sümüyü daha çox, deyək ki, önə yox, daha çox aşağıya inkişaf edir. Yəni, büyümənin istiqamətini deməli, kənardan qüvvələr tətbiq etməklə dəyişdirmək mümkündür. Diş çənə anomaliyalarının genetik olaraq ötürülməsində beynəlxalq ədəbiyyatlarda ən çox göstərilən nümunələrdən biri Habsburglar ailəsidir. Bu ailə Macaristan imperator ailəsi olub və bunun bu ailənin muzeylərdəki deməli şəkillərində ailənin bir neçə fərdində, məsəl üçün burada deməli atada, sonra burada bir uşaqda, digər bir uşaqda aşağı çənənin çox inkişaf etməsi, öndə görünməsi bariz hiss olunur və bunda deməli genetik olaraq diş çənə anomaliyalarının nəsildən nəslə ötürülməsinin sübutu kimi vurğuluyurlar. Ümumi faktorlara aid ikinci deməli amil bətn daxili amil adlanır. Biraz əvvəl danışdığımız kimi deməli hamiləlikdə olan hər hansı bir səbəbdən dolayı uşaq doğularkən dişləm qüsuru ilə üz patologiyası qüsuru ilə doğulur. Bu ən çox rast gəlinən forma dodaq damaq yarığıdır. Hətta ədəbiyyatda qeyd olunur ki, ümumi anadan gəlmə deməli patologiyalar arasında rast gəlinmə tezliyinə görə birinci yerdə bud çanaq oynağa çıxığı rast gəlinir. İkinci yerdə isə dodaq damaq yarığı deməli rast gəlinir. Dodaq damaq yarığı hamiləliyin 8-12-ci həftəsində yaranır. Bu dövrdə hansısa bir faktorun təsiri ilə ilkin ağız boşluğunun formalaşmasında tam qaynaşma getmir və bunun nəticəsində həmin etioloji faktorun şiddətindən asılı olaraq yalnız dodaq yarığı, yalnız damaq yarığı bir tərəfli və ya iki tərəfli deməli formalarda yarana bilər və daha ağır olaraq isə üz yarığı da deməli yarana bilər. Bununla yanaşı da müəyyən sindromlar
kleidokranial dizastozis. Per Robin sindromu rast gəlinə bilər. Bu sindrom aşağı yəni çənə sümüyünün çox kiçik olması və çox arxada yerləşməsi ilə müşahidə olunan bir sindromdur. Bunlar da anadan gəlmə olaraq deməli patologiyalara aid edilir. Üçüncü faktor travmadır. Travma deyəndə böyümə zonalarının zədələnməsi nəzərdə tutulur. Məsəl üçün uşaq deyək ki, yıxılarsa və çənə sümüyü oynaq qırdaqları zədələnərsə, o zaman böyümənin pozulması müşahidə olunur. Aşağı çənənin inkişafı başlayır daha zəif getməyə. Əgər çox hər iki tərəf zədələnibsə, o zaman aşağı çənə çox zəif inkişaf edir və arxada qalır. Belə halda bunu quş üzü sindromu kimi ədəbiyyatda adlandırırlar. Bir tərəfli olarsa asimetriya adlanır. Burada şəkildə görülür. Quş üzü sindromu deməli, aşağı çənənin çox zəif inkişafına bağlı olaraq biz buna distal dişləm adlandırırıq. Aşağı çənə çox zəif inkişaf edir. Dişləmdə də bu hiss olunur. Alt dişlərlə üst dişlər arasında sagittal istiqamətdə böyük bir deməli məsafə var. Bu diqqət çəkir. Bir də ki, diş çıxartmaq deməli, bu da bir travma faktoru hesab olunur. Çünki bir dişin çəkilməsi daha sonra deməli qonşu dişlərdə diş sırasının pozulması ilə müşahidə oluna bilər. Əgər kiçik yaşlarda oynaq başlarında bir tərəfdə zədələnmə olubsa, bir oynaq başı zədələnib, digəri zədələnmişsə, o zaman ciddi asimetriyalar meydana gələ bilər. Burada görüldüyü kimi xəstənin sağ tərəf oynağı zədələnib, sol tərəf oynağında normal büyümə prosesi gedib. Ona görə bir tərəfdə inkişaf dayanıb, çənə sümüyü inkişafı dayanıb, digər tərəfdə normal büyümə prosesləri gedib və nəticə itibarilə aşağı çənənin bir tərəfə ciddi şəkildə bir deməli əyilməsi və asimetriya yaranması deməli burada özünü göstərmişdir. Bu da bir travma nəticəsində yaranmış bir dişləm qüsurudur. Burada həmin xəstənin rentgeninə də görünür. Bu travma alan tərəfdir. Burada oynaq çıxıntısı rentgendə artıq hiss olunur ki, buradan etibarən yoxdur. Düz bir forma alıb. Burada yalancı bir oynaq əmələ gəlir. Bu barədə biz sonralar danışacağıq. Yəni çənə normal açma, bağlama, çeynəmə funksiyaları görə bilir, amma oynaq olmadığına görə inkişaf getmir və bu isə çox kiçik qalır. Digər tərəfdə isə normal oynaq çıxıntısı var və bu tərəfdə normal böyümə prosesi getmişdir. Növbəti etioloji amil fiziki təsirlərdir. Fiziki təsirlər dedikdə burada nəzərdə tuturuq rentgen şüalarının təsiri. Bu daha çox təsirlidir hamiləlik zamanı, yəni embrional həyatda daha böyük əhəmiyyət kəsb edir. İkincisi diş çəkimi, bu da bir fiziki təsirdir. Tənəffüs formasının pozulması bir fiziki təsirdir. 3 tənəffüs forması var. Birini deyirik, adlandırırıq burun tənəffüsü, ikincisi ağız tənəffüsü, üçüncüsü isə qarışıq tənəffüs. Normal yetkin insan burun tənəffüs etməlidir. Əgər burunda hər hansı bir patologiya varsa, deyək ki, çəpər əyriliyi və s. Əgər burun hava axını rahat deyilsə və insan burundan rahat nəfəs ala bilmirsə, uşaq burundan rahat nəfəs ala bilmirsə, o zaman məcburi ağız tənəffüsünə keçir. Ağız tənəffüsü isə artıq öz növbəsində müəyyən qüsurlar yaradır. Bu ağız tənəffüsü həm ağız quruluğu yaradır. Bu ağız quruluğu öz növbəsində dişlərdə sərt toxuma xəstəliklərinin artmasına səbəb ola bilər, selili gişə xəstəliklərinin, diş əti xəstəliklərinin yaranmasına səbəb ola bilər. Eyni şəkildə də dişləm qüsurlarının yaranmasına səbəb ola bilər.
Ağız tənəffüs edən uşaqlarda tipik görüntülər yaranır. Baxın, məsəl üçün belə bir görüntü. Alt çənə daha arxada qalır, ağız aralı qalır, dodaqlar açıq qalır. Bəzən artıq aşağı çənə zəif inkişaf etdiyinə görə alt-üst dişlər arasında sakitə istiqamətdə bir boşluq məsafə qalır ki, sonradan da bəzən vərdiş kimi alt dodaq həmin kəsir dişlər arasında yerləşir, üst kəsir dişlər isə dodaqlardan bu şəkildə görüldüyü kimi nisbi sakitlik vəziyyətində görünür bir vəziyyətdə olur. Ağız tənəffüsü edən demək, uşaqlarda dil və dodaq arasında tarazlıq pozulur. Normalda üst diş göğsünü demək, tarazlıqda saxlayan içərdən dil, bahar tərəflərdən isə yanaq və dodaq əzələlərdir. Amma əgər ağız tənəffüsü edirsə bir uşaq, yəni deyək ki, gecə ağzı açıq yatırsa, o deməkdir ki, üst diş göğsünə içəri tərəfdən olan dil qüvvəsi artıq itir. Sadəcə yanaqların qüvvəsi təzyiq göstərir və bunun nəticəsində üst diş göğsü başlayır, deməli, transversal istiqamətdə darlaşmağa. Yəni, üst dişlər içəriyə doğru başlayırlar, yerlərin dəyişməyə bu şəkildə də görünür və bir dişləm qüsuru yaranmağa başlayır. Qidalanma forması bir fiziki təsirdir. Xüsusən də yalancı əmziklər, bunlardan uzun müddət istifadə etmək öz növbəsində damağın formasına və dişlərin, diş göğsünün formasına təsir edə bilir. Bir də dodaq-damaq yarıqlarında əməliyyat keçirirlər. Əməliyyatdan sonra əməliyyat yerində yaranan çapıq toxmalar olur. Həmin toxmalar büyümə funksiyası olmayan bir toxmalardır. Və dolayısıyla da həmin uşaqlar əgər ortodontun nəzarətində olmurlarsa, üst deməli, ənk sümükləri inkişafdan qalır və bu şəkildə görüldüyü kimi aşağı çənə isə çox inkişaf edir və mezial bir dişləm patologiyası yaranır. Yəni, üst çənə zəif inkişaf edir, amma aşağı çənə normal, hətta normadan çox inkişaf edir və müalicəsi çətin olan başqa bir anomaliya yaranır. Növbəti faktor qidalanmanın düzgün olmaması. Burada söhbət gedir qidaların tərkibindən, lazımi vitaminlərin olmasından, xüsusən də böyüyən orqanizmlərdə bu çox böyük əhəmiyyət kəsb edir dişlərin formalaşması üçün. Eyni zamanda mineralların deməli, miqdarı qəbul olunan qidaların tərkibində mütləq normal hüdudlar çərçivəsində olmalıdır. Çünki sərt toxmalarda bizim işimiz dişlər, çənə sümükləri formalaşması üçün bu qidaların tərkibinin böyük bir əhəmiyyəti var. Növbəti faktor zərərli vərdişlər. Bu zərərli vərdişlər bir müxtəlif çeşidlərdə ola bilər. Deməli, dodaq sorma adəti ola bilər və ya barmaq sorma adəti ola bilər. Əgər böyüyən dövrdədirsə, bu uşaq və həmin etioloji faktor həkim tərəfindən aşağılanırsa, təcili olaraq həmin etioloji faktorun zərərli vərdişin tərkibilməsinə çalışmaq lazımdır. Zərərli vərdişin formasından asılı olaraq müxtəlif qüsurlar yarana bilər. Məsəl üçün, bu sxemdə göstərilib, deyək ki, uşaqda alt dodağı əmmə adəti varsa, alt dodaq, üst və alt kəsici dişlər arasında yerləşdirilərək sorulursa, belə bir adət varsa, o zaman alt kəsicilər arxaya doğru itələnmiş olur, üst kəsicilər önə doğru itələnmiş olur və distal dişləm adını verdiyimiz kəsici dişlər arasında təmasın pozulması ilə müşahidə olunan bir patologiya yaranır. Və ya burnunun tərsini düşünsək, yəni bir uşaq deyək ki, üst dodağı üst kəsici və alt kəsici dişlər arasında alaraq sorma adəti varsa, o zaman üst dodaq üst kəsici dişləri arxaya doğru, alt kəsici dişləri isə önə doğru təzyiq göstərərək deməli, başqa bir qüsurun
alt kəsicilərin önə keçməsi ilə müşahidə olunan mezial dişləm və ya çarpaz dişləm adını verdiyimiz qüsurun yaranması ilə müşahidə oluna bilər. Etioloji faktorları tərcitmənin müxtəlif yolları var. Bunun üçün eyni zamanda xüsusi ortodontik aparatlarda istifadə olunur. Burada şəkildə göstərilib, deyək ki, xəstədə udqunma pozulubsa, deməli, udqunmanın pozulması nə deməkdir? Normalda udqunma zamanı dilin ucu üst kəsici dişlərin arxasındakı damağa dirənməlidir və daha sonra dilin gövdəsi dalğaları hərəkət edərək qida möhtəviyyatını udlağa ötürməlidir. Amma bəzən patoloji olaraq dil udqunma zamanı kəsici dişlər arasında girir. Əgər belə hal varsa, o zaman kəsici dişlər arasında vertikal bir açıqlıq qalır. Biz buna açıq dişləm deyirik. Məsəl üçün, bu adəti tərcitmək üçün belə xüsusi dil qəfəsi adı verilən aparatlardan istifadə olunur. Yəni, bir ortodontik aparatdır. Buraya qəfəs kimi simlər yerləşdirilir. Məqsəd, dilin kəsici dişlərin arasında gəlib girməsini, deməli, qarşısını almaqdan ibarətdir. Əgər belə bir aparat vaxtında hazırlanarsa, həmin pasiyentin aşağıdakı şəklində görüldüyü kimi açıq dişləm öz-özünə deməli, ortadan qalxır. Yəni, bayaq dediyimiz enerji vital teoriyaya əsasən əgər dişləmin normal formalaşmasına maniyə olan bir faktor, kənar bir faktor yoxdursa ya da varsa da biz onu ortadan götürürüksə, enerji vital teoriya öz axınında davam edir və deməli, normal dişləm formalaşır. Bu şəkildə isə deməli, dilin okluziyanın müəyyən hissələrinə keçməsi müşahidə olunur. Hansı yerlərə ki dil keçir, həmin yerlərdə görüldüyü kimi dişlərin vertikal inkişafı dayanır. Bunlar artıq bir-birlə vertikal istiqamətdə təmas edə bilmirlər. Bəzi hallarda nadir görülən patologiyalardan biri, zərərli vərdişlərdən biri yanaq əmilməsidir. Bəzən olur, uşaqlarda belə hal yanağın selili dişasını deməli, dişlər arasına soraraq belə bir adət edirlər. Bu zaman həm yanaq selili dişasında müəyyən travmalar səbəb ola bilər və bir də belə uşaqlarda hansı yerə ki yanağın selili dişası yerləşir, həmin yerlərdə dişlər arasında vertikal təmasın kəsilməsi müşahidə olunur. Və ümumi faktorlardan ən sonuncusu xəstəliklərdir. Buraya ümumi xəstəliklər, sistem xəstəlikləri, hormonal pozğunluqlar, məsəl üçün hipofiz vəzinin funksiyasının pozulması və ya qalxana bənzər ətraf vəzinin deyək ki, disfunksiyası təbii ki, orqanizmdə başqa patologiyalar da yarandır, amma eyni zamanda da dişləm qüsurunun da yaranmasına səbəb olur. Ondan sonra isə bir də var bizim yerli faktorlarımız, yerli etioloji faktorlar. Yerli etioloji faktorlara dişlərin sayının dəyişməsi artıq və ya əksik olması ola bilər. Dişlərin həcminin fərqli olması, formasının fərqli olması, yüyənlər, burada həm dodaq yüyənləri, həm dil yüyənləri böyük əhəmiyyət kəsb edir. Xüsusən də əgər dodaq yüyəni, üst dodaq yüyəni, mərkəz dodaq yüyəni görək olarsa, bu dişləmdə özünü mütləq biruzə verir. Bu şəkildə görüldüyü kimi, yəni yuxarı orta dodaq yüyənin gödək olması, diş ətməməcəyinə qədər uzanması müşahidə olunur və bunun nəticəsi olaraq mərkəzi kəsici dişlər arasında çox ciddi nəzərə çarpan bir deməli, diastema görülür. Bundan başqa dişlərin vaxtından əvvəl itirilməsi səbəb ola bilər. Süd dişinin kökünün sorulmaması, daimi dişin çıxının çıxmasının ləngiməsi yerli bir faktor kimi
səbəb ola bilər. Dişlərin qüsuru və ya diş sırasının tamlığının pozulmasına səbəb ola bilər. Dişin çıxma istiqaməti dəyişə bilər. Ankiloz ola bilər. Ankiloz dediyimiz, yəni dişin periodontal toxumadan məhrum olması və diş kökü ilə sümüğün bir-birinə qaynaşması olur və əgər hər hansı bir dişdə ankiloz baş verirsə, artıq o dişin hər hansı bir istiqamətdə geri dəyişməsi çox çətin olur və bəzi halda ümumiyyətlə mümkün olmur. Karies özü yerli bir faktor kimi dişləm qüsurunun yaranmasına səbəb ola bilər. Necə səbəb ola bilər? Yəni, məsəl üçün, bir dişin kontakt qonşu dişlərlə təmas edən kontakt sahələrdə karies varsa, həmin dişin deməli, ekvator diametrinin kiçilməsinə səbəb olur. O, qonşu dişin yer dəyişməsinə səbəb olur. Qonşu dişin yer dəyişməsi əks sənədəki dişlə təmasının pozulmasına səbəb ola bilər. Və zəncirvari olaraq deməli, ortodontik bir qüsur yaranmasına səbəb ola bilər. Və bir də əlbəttə düzgün olmayan plomplar, xüsusən okluziya səhətində olan hündürlüyü düzgün tənzimlənməmiş plomplar da öz-özlüyündə deməli, ortodontik problemlərin yaranmasına səbəb ola bilərlər. Qeyd etdiyimiz etioloji faktorlar müəyyən zaman içərisində ortodontik bölgələrə təsir edərək bir patologiya yaradırlar, anomaliya yaradırlar. Ortodontik bölgələr dediyimiz bizim 3 hissəmiz var. Birini deyirik dişlər, o birisi sümük, sümüklər, yəni ən sümüyü, çənə sümüyü və bir də yumşaq toxumalar. Buna uyğun ədəbiyyatda adlandırma gedir. Yəni, əgər ortodontik problem sadəcə dişlərdən qaynaqlanırsa, buna maloklüziya adı verilir. Yəni, okluziyanın pozulması. Əgər sümüklərdən qaynaqlanırsa, anomaliya adlandırılır. Yumşaq toxumalar da işin içində varsa, yəni əzələlərin disfunksiyası da varsa, bu isə malfunksiya adlanır. Yəni, funksiyanın pozulması adlandırılır. Etioloji faktorların təsir ilə yaranan maloklüziyalar deməli, həcminə görə ola bilər. Yəni, dişin kiçik olması, yaxud böyük olması, formasına görə ola bilər. Deyək ki, konusa bənzər və ya düyüyə bənzər dişlər ola bilər. Məsəl üçün, üsküyan kəsicilərdə çox müşahidə olunan bir haldır. Karabelli tuberkulu ola bilər. 6-cı dişlərin damaq səhvində, damaq tərəfində əlavə bir qabarcığın olması. Dişlərin yerləşmə yerində dəyişiklik baş verə bilər. Bu, yerləşmə yerinə uyğun olaraq adlandırılır. Yəni, vestibüldə yerləşirsə, deyək ki, vestibül pozisiya və ya yerində dönübsə rotasiya adlanır və ya ola bilər diş ümumiyyətcən ağza çıxa bilməsin, qalsın alveol sümüyün içərisində. Biz buna retensiya adı veririk. Retensiya ən çox müşahidə olunan diş deməli, üçüncü böyük ağzı dişlərdir, yəni ağın dişlərdir. O da onlara göstə daha çox vaxt yerin olmaması ilə əlaqəli olur. Dördüncüsü, sayında deməli, dəyişiklik ola bilər. Sayda əhsiklik ola bilər və ya saydan artıq ola bilər. Bir də beşincisi isə dişlərin quruluş morfolojiyası ilə əlaqəli tərkibinin dəyişməsi ilə əlaqəli müşahidə oluna bilər. Pozisiyada dediyimiz retensiya, bir də deyirəm, alveol göğsündə dişin qalması. Bunun səbəbləri nələrdir? Diş göğsündə yer olmaması buna səbəb ola bilər. Ankiloz buna səbəb ola bilər. Yəni, alveol sümüyü ilə dişin kökünün bir-birinə qaynaşması. Dişin çıxma istiqamətinin dəyişməsi buna səbəb ola bilər. Bu da yenə üçüncü böyük ağzı dişlərində və yaxud üst köpək dişlərində müşahidə olunur. Köpək diş bəzən tam horizontal yerə paralel vəziyyətdə yerləşir və təbii ki, belə bir dişin diş göğsünə gəlməsi mümkünsüz olur. Əgər normadan artıq diş varsa, dişin çıxma istiqamətində kist də varsa, bunlar səbəb ola bilər. Bir də ümumi sistem xəstəlikləri, deyək ki, hormonal pozğunluqlar, deməli, retensiyaya səbəb ola bilər.
Etiyoloji faktörlerin təsirilə yaranan anomaliyalar, bunlar 3 ana başlığa bölünür. Həcminə görə mikrognatiya ola bilər, makrognatiya ola bilər, yəni böyük və kiçik olanda mikrognatiya adlandırılır. Formasına görə ola bilər, bir də pozisiyasına görə ola bilər. Yəni deyək ki, çənə sümüyünün normadan öndə yerləşməsi və ya normadan arxada yerləşməsi şəklində. Bugünkü mühazirə haqqında bu qədər və növbəti mühazirələrdə görüşünədək. Sağ olun.